atanın əmanəti Bu dəfə çox gecikmişdim. Lap çox. Hər dəfə Bakıya gələndə ya həmin gün ya hoxud da ən geci 2 gün ərzində saray özümüzə gedib ölenlərimizi ziyarət edirdim. Bu dəfə gecikmişdim. Bakı səyahətimin bitməsinə 1 gün qalmışdı və mən ancaq indi vaxt tapıb saraya gəlmişdim. Utanırdım əzizlərimdən amanəətmək olardı. Səbui aparmışdı məni maşınla. Adətim üzrə qəbristanlığa 200 metr qalmış son tini dönəndə maşını saxlatdırıb qəranfil almaq üçün aşağı düşdüm. Anam çox sevərdi qəranfili. Elə nənəm də, xalam da. Odur ki, mən onları ziyarət etməyə gedəndə qəranfili əskik etmirəm. Mollalar nə deyirdisən? Amma mən əminəm ki, anamada, xalamada, nənəmədə Yasin qədər qaranfil də yaraşır. Nəysə. Maşından düşüb tinin ucuna tərəf getdim. Tinin ucu belə deyərdilər o vaxtlar biz uşaq olanda. İndi bilmirəm nə deyirlər o yerə. Çoxdandır ki, uşaq deyiləm artıq. Amma öyrəndikcə bitməyir bu həyatın yolları. Müxtəsar, tinin ucu deyəndə ki, tinin bitdiyi yerdə qoyulmuş iki qaranfillə dolu vədirəyə yaxınlaşıb ətrafı boylandım. Kiməsə görünmürdü. Əlimi belimə vurub uca səslə narazılığımı bildirən bir çağırish etməyə hazırlaşırdım ki, qarşı tərəfdəki dükandan bir nəfər çıxıb mənə müraciət etdi. Biraz geri get, qardaş. O açıq qapı var ha, orada olur gül satan. Üz gözümü turşudub malının üstündə niyə oturmur görəsən deyə deynərək üzə tərəfə getməyə başladım. Bir 100 metrdən sonra gəlib çatdım darvazası açıq bir həyətə. Heç bir dəyişikliyə uğramamış 50 il əvvəlki kənd həyəti. Sağ tərəfdə üzü qibləyə tikilmiş bir mərtəbəli taxtçalı və şüşəbəndli ev qarşısında yay olduğu üçün üstü açılmış istixana və qaranfil dənizi. Sol tərəfdə isə bu gözəlliyi yaratmaq və öz görünüşü ilə pozmaq üçün nə lazımdırsa hamısı. İskənədən, baltadan, mazuddan, odundan, gübrədən və çəkicdən tutmuş peynə, el arabasına və s.ə. qədər hər şey və adətü üzrə kənd həyətlərində hasar boyu uzanıb gedən bir tikili. Bu tikilinin içində hamam da, ayaq yolu da, anbar da, garaj da ola bilər. Həyətin ortasında bir masa və masanın ətrafında iki stul dururdu. Masanın üstündə bir yığın qaranfil, stulların üstündə köhnə yamaqlı döşəkçələr var idi. Həyətdə ins, cins görünmürdü. Yenə əlimi belimə vurub o tərəf bu tərəfə baxmağa başladım. Bir qədər sonra "Xoş gəlmisiz" deyə evdən tosqun bir kişi çıxıb ayaqqablarını geyməyə başladı həm də əyilib şahadat barmağı ilə ayaqqablarının dabanını düzəltmək istəyirdi deyə səsi boğazından boğularaq çıxırdı və buna da vaxt gedirdi. Bunu görəndə anam sayağı dodaqlarımı büzüb bu şəxsi elə sancmaq istədim ki, onun acığına gəlməsin, mən isə sancmış olum. Amma durdum. Mən narazılığımı gizlətməyə Çalışmayan baxışlarla onu süzməyə başladım. 45-50 yaşlarında, tünd dərisi günəşdən yanıb bir az da qaralmış, köklüyə meylli bir kişi durmuşdu qarşımda. Saraylı olduğunu o saat anladım, çünki üst dodağının üstündə əl vurmadan tükləri sayılabiləcək qədər çox nazik bığ saxlamışdı. Baxışları yorğun, amma dolu və mehriban idi. elinin kabarını o saat gördüm ve anladım ki bu babamın dediği o kişilerdendir. Yani alnının teri kurumamış işinin hakkını ödeyip cenneti kazana bileceğimiz kişilerden. Hoş gününüz olsun dedim. Gül neçeyedir? 50 köpü. 10 dene ver. Baş üstte. Yok, 20 dene ver. Gözüm üstte. O 2 dəstə gül götürüb sevincək mənə uzadanda anladım ki, bazarı kasattır. Əlimi cibimə atıb ona bir 50 lik uzatdım. Xırda yoxdur, müəllim. Yox, vallahi məndə də yoxdur. Bu vaxt mənim uzun müddət gəlmədiyimi görən Səbuhi maşını geri verib alıqapının önündə durdu. Səndə 50 likə xırda varmı deyə ondan soruşdum və yox cavabı aldım. Bəs 10 manat, o da yoxdur deyə deyən gülçünün səsi gəldi arxadan. Çevrülüb ona baxdım. Elə bil narahat olmuşdu və əllərini irəli uzadıb and içirmiş kimi bir vəziyyət almışdı. Müəllim, süz gedin qəbr üstünə. Zıdaç üz məndə. Dala qeydəndə alarsuz. Narahat olmayın. Mən elə də etdim və gülləri götürüb maşına oturdum. Geri dönəndə yolumuz 1-ci küçədən sağa dönürdü deyə az qalmışdı ki pulun qalığını unudum. Odur ki maşın dönənə qədər gözləməyə həvsləm çatmadı. Səbuhiyə sən döndün gəl deyib maşından düşdüm və qalan yolu piyada getdim. Yol boyu qara qara düşünürdüm ki görəsən pulu xırdalayıb yoxsa yadından çıxarıb və mən də bu istidə onun pul xırdalamasını gözləməliyəm. Alaqapıya çatanda onun həyətdəki masanın üstündəki qaranfilləri arıtdığını gördüm və onu bu işin arxasında bir xeyli seyr etdim. Elləri işlə elə məşğul idi ki, sanki insan deyil robot çalışırdı. Mən də onun əllərinin hərəkətinə uyğun olaraq gözlərimi sağa və ya sola, yəni ki, yaxşı və ya yaxşı olmayan güllərin qoyulduğu istiqamətlərə döndərərək Artıq bu ahenge elə uymuşdum ki, niyə görə burada durduğumu unutmuşdum. Bir qədər sonra Səbuhi ala kapının önündə tormoz verdi və o gülçüb bu səsə sanki diksinib başını qaldırdı. Məni görən kimi ayağa qalxdı və güllərin altında olan qəzetin altından nəsə götürüb mənə uzatdı. Alın müəllim 40 manatdır öz özümə al payını bu da bir minus deyib pulu ondan aldım və bugünkü ilk xəcalətim oldu bu. Sonra bir an düşünüb əlimdəki pulu yenidən ona uzatdım. Al bu pulu bu kənddə tanıdığın ən kasıb ailəyə ver. Yetimdar qadın tanıyırsansə ona versin bacı. O elə bilki bir an özünü itirdi. Sonra gözlərini puldan ayırıp mənim gözlərimə tikdi və utana-utana danışmağa başladı. Bizim bir əmanətimiz var, müəllim. Sabahdan oturub fikirləşirəm ki, qış gəlir, onun üçün ayaqqabı almaq lazımdır. Amma haradan? Olar ki, mən bu pulu onun üçün ayaqqabıya xərcləyim, qalanına da paprız alım. Başa düşmədim. Nə əlamətdir o elə deyə soruşdum. Onun nəfəsini dərib sulanmış gözlərini yerə tikdi. Bir qədər sonra başını qaldırıb Aramla danışmağa başladı. Bir 30 il bundan əvvəl atam bir axşam evə bir uşaqla gəldi. Hamımız tanıyırdı onu. 6-7 yaş olaırdı. Atası çoxdan ölmüşdü. Özü isə şikəst idi. Yəni yerişi də, danışığı da, düşüncəsi də normaldan geri qalırdı. Anası ilə tək yaşayırdılar. Evləri yox idi, elə onun bunun evində ya bağında yatırdılar. Anası xırda, bostanda, bağlarda işləyirdi. İş olmayanda da kənd cəmaatına verirdisə onunla dolanırdılar. Biz də varlı deyildik. Amma varlı olmasaq da arada əl tuturduq onlara. Amma atam onu evə gətirəndə hamımız göz-gözə verib bir şey anlamamışdıq. Soruşa da bilmirdik çünki atam zəhimli adam idi. O evdə olanda biz danışmazdıq. Uzun sözün qısası, anam bu uşağı yedirib içirtdi, onun üçün qurban sadəqə getdi, axşam keçdi, gecə oldu, amma atam nə baş verdiyini və nə baş verəcəyini demədi. Gecənin sonunda biz dörd qardaş ayağa qalxıb atamıza gecən xeyirə qalsın, qədəş deyəndə o başını qaldırmadan bu uşaq bundan sonra bizdə qalacaq dedi. Allahın əmanətidir. Anası rəhmətə getdi. Və elə də oldu. O oldu bizim birimiz. Atam, anam onu bizdən ayırmadılar açd olduq, o da bizimlə oldu, tox da olduq, o da bizimlə oldu. Gün gəldi, dövrən keçdi, bir gün bostandan üstə iş görürdüm, qonşu təngə-nəfəs gəldi ki, "Anon səni çağırır." Tez evə getdim, çünki atam son 2 ayda nə xoş idi. Gəldim, gördüm ki, qardaşlarım hamısı buradadır, atam can verir. Ağlayan kim, düşünən kim, quran oxuyan kim, Axşama qədər oturduq beləcə və atamın özünə gələcəyini gözlədik. Birdən böyük qardaşım Qadaşdı, atama tərəf əyildi və biz də qalxıb onlara tərəf getdik. Atam gözlərini açmışdı və sağa, sola baxıb elə bil nəsə axtarırdı. Biz bilirdik ki, bu onun bəlkə də son sözləri, son vəsiyyəti olacaqdı. Odur ki, nəfəs çəkmədən hamımız onun son sözlərini nəyinkidə dinləməyə Hətta sözün əsl mənasında udmağa çalışırdı ki, yaddaşımızda ömürlük həkk olunub qalsın. Böyük qardaşım "Ürəyin nə istir qadaş?" deyə soruşdu. Atam cavab vermədən təlaşla ətrafı bir qədər yenə seyr etdi və birdən artıq yeniyetmə olmuş həmin şikäst uşağı görüb sakitləşdi. Onu bir qədər də süzüb başının hərəkəti ilə bizi yaxına çağırdı və ömrünün son sözlərini deyib gözlərini yumdu. Nə dedi ki? Deymə səbirsizliklə soruşdum. Dedi ki, siz ölməmiş o acı qalmasın. İndi gün o gün o bizim boynumuzdadır. Yəni Allahımın atamıza, atamızın da bizə əmanətidir, müəllim. Anam da getdi, Qardaşlarımın sayı da azaldı. Hər gedən də atamızın əmanətini özündən sonraya tapşırıb getdi. Özümüz bilirsiniz ki, müəllim zamanı ağırlaşıb, insanlar dönük olub. Amma biz onu unutmadıq. İndi əgər halal etsən, mən bu pulu ona xərcləyərəm. Özümü itirmişdim. Həm də acığım tuturdu özümə. Gör necə zəliil olmuşuq ki, ətrafa qarşı bu qədər əzazilik atalarımızın adi bir hal saydığı bu əhvalat, yəni sadəcə mərhəmətli olmaq və bölüşməyi bacarmaq mənə təsir etmişdi deyə özümə acığım tutmuşdum. Gör biz necə dəyərləri unutmuşuq deyə fikirləşirdim. Onun gözündə isə nə qəm, nə də narazılıqdan əsar əlamət görmədim bu söhbət edəndə. Hətta o həmin şikest oğlanın adı gələndə dodağının kenarı ilə məhribancasına gülümsünürdü. Bağışla qardaş ki, biz sənin kimi ola bilmədik deyə ürəyimdə səsləndim və hətta ürəyimdən keçən bu sözləri ucadan deməyə belə gücüm çatmadı. Artıq qəhər məni boğurdu deyə orada dura bilmədim və ana sütü kimi halal edirəm deyərək qafıya yönəldim. Elə bilirsiniz o mənə çox sağ ol dedi. Yox. Amma tərbiyəsizliyindən deyil, qallaclığından demədi. Çünki o özünün və ailəsinin 30 ildən bəri etdiyi və mənim bugünkü 40 manatlıq qəhrəmanlığımı adi hal sayırdı. Bu onun üçün normal, sıradan olan bir hərəkət idi və bu onun dünyasında ancaq belə ola bilərdi, ayrıcür yox. Bəlkə də o həmin gün mənə ürəkdən təşəkkür etsəydi Mən indi onu belə hörmətlə anmazdım. Artıq mən darvazaya yetişəndə heç adınızı demədiz müəllim deyə o mənim arxamca səsləndi. Adımı nəyinirsən ki? Mən dərsimi aldım. Qoy naməlum qalım.